Qışdıramadı. Arvadıma küsədə maşın verirlər. Ay minik maşını 13 nəfəri vurub. Hadisə Mingəçevir şəhərində Şəfa Bağlar yaşayış massivində baş verib. Hərəkətdə olan minik maşını idarə etmədən çıxaraq küçədə Ramazan bayramını qeyd edən əksəriyyəti uşaqlar olan küçə sakinlərini vurub. Zərər çəkənlərin yaxınlarının sözlərinə görə qəzanı avtomobil sürmək öyrənən qadın sürücü törədib. Ağır qəza zamanı onun uşaq olmaqla 13 nəfər xəsarət alıb. Yaralılar Mingəçevir şəhər xəstəxanasına yerləşdirilib. Zərər çəkənlərə tibbi yardım göstərilib. Məlumata görə 5 yaşlı uşağın vəziyyəti daha ağır qiymətləndirilib. Baş veren hadisəylə bağlı araştırma aparılır. Acil şöbəsi növbətçi həkim Abdullayeva Könül bugün avtoqaza nəticəsində acil şöbəsinə 13 nəfər xəstə daxil olmuşdur. Onlardan 10-u uşaqdır, 3-ü böyükdür. Ən ağır içərisində ən ağır olanı 2015-ci il təvəllüdlü Səccad Məmmədli anaroğludur. Döş qəfəsinin pnevmohematoraksı, qapalı kəllə beyin travması və beyin daxili hematoma diaqnozu ilə daxil olmuşdur və bütün daxil olanlara tərəfimizdən lazımi müayinə və yardım tədbirləri göstərilmişdir. Küçədə olub, küçədə. Küçədə desən kimsə gəltirib, bu Ramazan ayı, oruçluq ayı başa çatdığına görə nəsə şirniyyat paylayırmış. Mən də eşitmişəm, görməmişəm düzü. Uşaqlar əlbəttə ora yığılır. Oradakı bağ evlərində darısqalıqdır, küçə çox dardır. Həmən vaxtı maşın gəlibdir, saxlaya bilməyib, bu qəza baş veribdir.